Həmkarım Eyüb Məmmədov Qəhrəman qazimiz haqqında bir material çekip istedim bu haqda size məlumat verim. Torpaqlarımızı azad etmək, düşməndən qisas almaq üçün 44 günlük vətən müharibəsinə könüllü yollanan igid vətən oğullarımızdan biri də 1997-ci il mayın 12-sində Lənkəranın Gərmətürk kəndində anadan olan Cabbarlı Vüsal Güləli oğuldu. O, ötən ilin iyul ayında Tovuz döyüşləri zamanı General Polad Həşimovun şəhid olmasından sonra könüllü olaraq döyüşə getmək üçün səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Lənkəran rayon şöbəsinə müraciət edir. 27 sentyabr tarixində vətən müharibəsi başlayanda Vüsal Cabbarlı döyüşlərə atılan könüllü qəhrəmanlarımızdandır. Cəbrayılın azadlığı uğrunda böyük şücaət göstərən Vüsal daha sonra Qubadlı döyüşlərində də iştirak edir. Başından və əlindən yara alsa da döyüş meydanını tərk etməyən qəhrəman əsgər Şuşa yaxınlığındakı Daşaltı kəndinin müdafiəsinə qalxır. Lakin səhhətində yaranan problem səbəbindən o oktyabrın 28-də döyüş meydanından çıxmalı olur, daha doğrusu təxliyə olunur. Xəstəxanada müalicə alan Qazi Vüsal Cabbarlı ötən ilin dekabr ayının 10-da evinə qayıdır. Müharibədə göstərdiyi şücaətə görə qəhrəman əsgər Ali Başkomandanın sərəncamları ilə Cəbrayılın azad olunmasına görə və Qubadlının azad olunmasına görə medallar ilə təltif edib. Biz Vüsal kimi vətənpərvər, cəsur döyüşlərimizlə hər zaman qürur duyacağıq. Oktyabr 1-də döyüşlərə qatıldım, orada iştirak elədim. Oktyabrın 6-sında bizim komandirimiz Polkovnik Leytenant İqbal Bayramov şəhid oldu. Həmən günü onu cənazəsini yola saldıq. Oktyabrın 9-unda da mən özüm Cəbrayıl rayonunda yaralandım. Malcalara sağalandan sonra təzdən döyüşlərə qatıldım. Oktyabrın 24-ündə ağır yaralandım. 4 gün komada ağır vəziyyətdə yatdım. Qubadlı uğrunda gedən döyüşlərdə də fəal iştirak elədim. Yenə də müharibə olsa getməyə canla başla hazıram. Heç nədən qorxmuram. Vüsal bizim qəhrəman qardaşlarımızdan biridir. Vüsal qardaşımızın ən böyük şücaəti, ən böyük qəhrəmanlığı odur ki, evin tək oğlu ola-ola atasının, anasının rızasını alıb döyüş bölgəsində könüllü yollanmaqdır. Bununla bağlı Vüsalın atasının, anasına Allahdan can sağlığı arzulayıram ki, bu cür oğul böyüdüblər. Evin bir oğlu ola, onu da döyüşə könüllü olaraq gedər. Vüsal qardaşımızın iki dəfə yaralanmağına baxmayaraq, döyüşlərdə iştirak etməyi də özü bir qəhrəmanlıqdır.